Hər vaxtınız xeyir olsun dostlar. Emin Vəlixanov Kanada'nın Monito başitatından bu günləri sizin üçün uzun müddətli çəkmək istədiyim bir videonun birinci hissəsini çəkirəm. Əvvəlcədən on demək istəyirəm ki, videonun da adından gördüyünüz kimi qəbullar barəsində danışacağam. Doktorantura PhD təhsili barəsində və hansı ölkələrdən, hansı universitetlərdən qəbul olmuşdum, o barədə məlumat verəcəm sizə. Növbəti hissələrində də ki, daha ətraflı başqa bir bu mövzunun hissəsi barəsində sizə məlumat verəcəm. Videoya keçid elməmişdən əvvəl demək istəyirəm ki, kanala abunə olun və videonu da bəyənməyi unutmayın. Eləcə də bildiriş düyməsini də açıq eləməyi unutmayın ki, növbəti videolardan xəbərdar olasınız. Gəlin başlayaq lap əvvəldən. Mən ümumi olaraq məlumat verəcəyim ki, Təhsil barədə backgroundum nələrdir mənim? Hansı universitetləri oxumuşam, hansı ölkədə oxumuşam və hazırda mənim oxuduğum ixtisas, ümumi bu barədə sizə ümumi tanışlıq verim. 2012-2016-cı illərdə Azərbaycan Dövlət Neft Akademiyasına qəbul olub elektrik mühəndisliyi ixtisasına və bakalavr ərzində heç bir biliyim, heç bir təcrübəm olmayıb mənim. Universiteti bitirəndən sonra da ə tam 0 biliyi ilə universiteti bitirmişəm. Çünki elektrik mühəndisliyi ixtisasının tam olaraq praktika hissəsindən heç bir təcrübəm olmamışdı, təcrübələrə getməmişdim və indiki kimi internship proqramlarına müraciət etmək barəsində məlumatım yox idi. Bəlkə də internshiplərin özü o vaxtı yox idi, çox da populyar məvzu dair idi. Amma ki mən də tənbəllik edib iştirak edəmamışdım və universitetdə bitirəndə də gördüm ki, əlimdə sadəcə diplom var, təcrübəm yoxdur. Tək üstünluğum mənim ingilis dili bilgim idi. İmtahanlar verirdim və imtahanlardan keçirdim, intervyulardan keçirdim. Hamsının sonuncu mərhələdə isə gəlirdi nəsə elişirdi. Ola bilər ki, problem məndə olan da olurdu və ya da ki, məndən əslı olmayan, sırf heç bir biliyi olmayan bir təcrübətini işə götürmək, onu öyrətmək məsələsi də mümkün olduğu halda bunu etmirdilər. Müxtəlif səbəblər göstərirdilər ki, təcrübəli aydacaq işçimiz yoxdur, vaxtımız yoxdur. 2 dəfə, 3 dəfə intervyudan keçəndən sonra sonuncu mərhələdə belə bir e, cavabın eşidilməyi təbii ki, biraz məyusluq olurdu. Mən getdim başqa bir sahədə özümə iş təcrübəsi qazandım. Həmin müddətdə də mənim məqsədim o idi ki, pul yığıb ə Avropaya təhsil üçün gedim və yaxdakı müxtəlif bir internşip proqramlarına qoşulum, iş təcrübələri əldə edeyim, amma məqsədim ümumilikdə Avropaya getmək idi. Avropadan da Litvanın Kaunas şəhərində bir universitetə qəbul aldım mən dövlət təqayıdü ilə, hansı ki, birinci ilmən rədd cavabı aldım, ikinci ilişə özləri mənə yazdılar ki, bəs bizim rezerv listdən sənə qəbul var. İstəyirsənsə sənədləşməni başlayaq və təqədilə gəl oxu. Mən də təbii ki, bunu qəbul elədim. Bu hadisə təsəvvür edin ki, yəni 2 həftənin içində oldu və mən gec qəbul almışdım. Rezerv listdən qəbul gəlmişdi deyə Litvadan e, gec qəbul aldım sentyabrın sonunda və oktyobrun ortasına mən artıq Litvaya getdim. Orada da magistr təhsilimi başlattım. Magistr ixtisasım mənim Electrical Power Engineering idi tərcüməsinin bizim dildə tam olaraq bilmirəm, elektrik güc mühəndisliyi ya nəsə belə bir ixtisas idi, amma electrical power engineering üzrə master təhsili başladım mən. E, qrupumuzda 3 uşaq var idi. Üçümüz başladığımız universitetə və daha sonra mən e, öz sahəmi seçdim, hansı ki, master tezis yazmaq sahəsi üzrə. Bu indi e, elektrik mühəndisinə sıfır ayətdi deyə o barədə məlumat verməyəcəm, amma keçid olaraq deyək ki, tezis topiki seçdim və sonda elə oldu ki, e, ixtisasım üzrə e, fakültədə tək mən məzun oldum. Digər qrup 2 nəfər qrup yoldaşım məzun ola bilmədi. Onlar müəyyən bir səbəblərdən kəsildilər və e, birinci ili bitirəndən sonra mən e, Maltaya təcrübə üçün getdim. Bu təcrübə də nədan ibarət idi? Erasmus təcrübə proqramından istifadə eləyərək e, University of Malta 3 ay yarım daha sonra qayıtdım Litvaya, təhsilmə davam elədim, amma həmin müddətdə də mən öz ixtisasımı artıq bilirdim ki, nə üzrə davam eləmək istəyirəm və gələcəkdə də mən hansı sahəyə yönəlmək istəyirəm. Bunu mənim seçməyim həqiqətən də çox gözəl bir şey oldu, çünki hazırda da onun effektini görə bilirəm. Təbii ki, orada mənim bakalavr biliklərim heç bir köməyi olmadı mənə. Əsasən master təhsilim vaxtı, magistratura təhsilim vaxtı aldığım təhsildən yararlanaraq özüm də şəxsi inkişafımın nəticəsində çünki mən çox araşdırmalar eləyirdim, elmi məqalələr oxuyurdum, konfranslara qoşulurdum və bunun nəticəsində mən özümün yolumu seçdim ki, sırf elektrik mühəndisinin bu sahəsi üzrə gələcəyimi mən davam elətdirmək istəyirəm. Nəticədə nə oldu? Maltaya ikinci dəfə getməli oldum. İkinci dəfə getməmişdən əvvəl onu deməyə işləyirəm ki, bu pandemiya başlamamışdan əvvəl Cəbir ayında mən Mailtadan iş təklifi aldım. Elektrik mühəndisi kimi. Sərf ştatın adı nə idi və mənim vəzifəm orada nə olacaqdı? Production and Development Engineer. Bu təbii ki, iki yerə bölünür. Production bir hissəsi, development hissəsi də bir tərəfə bölünürdü. Mənim sahəm isə sırf development hissəsi idi, amma ki, o elektrik mühəndisini təcrübə verərək, öyrədərək sahəni böləcəyiblər. Production hissəsinə 1 nəfər, e, development hissəsinə 1 nəfər. Və bu iş təklifini mən qəbul elədim təbii ki, amma getməyə də problem yarandı. Çünki e, fevralın axırında mən başladım. Martın da 12-ci -si, Litvada başladı. Butun qapanmalar olmağa, pandemiyaya görə Malta'nın da hava şirkətləri hamısı bağlandı və mən gedə bilmədim. Nəticədə qaldım Kaunasda. Və təhsilimi yenə də davam elətdirirəm, ə, təcrübəmi artırıram, öz ə, şəxsi inkişafım üçün, biliklərimi artırıram və sonda məzun olmamışdan qabaq mən müəyyən universitetlərə müraciət eləyirdim, amma ki, sırf bir ölkə var idi mənim fikrimdə, Yeni Zelandiya. Yeni Zelandiyada 3 dənə universitetə müraciət elədim. Wellington idi və ə, University of Canterbury. Bu 2 universitet yaddımda qalıb, amma 3-cü yaddımda qalmır ki, hansına müraciət etmişdim. Amma onu bilirəm ki, mən ə Aucklanda müraciət eləmədim, çünki hələ də mən böyük şəhərləri və yaxud da ki, çox qarışıqlıq olan şəhərləri seçmirəm. Nisbətən sakit və az əhəliyyətli olan tərəflərə yönəlməyi üstün tuturam. Ona görə də Christchurch şəhərində olan University of Canterbury və top 500-likdə olan dünya universitetləri arasındakı universitetlərdən biridir. Ora müraciət elədim. Təbii ki, digər universitetdə mənim qəbulum var idi. Necə qəbulum var idi? Doktorantura təhsili üçün proses bilirik də ki, əvvəlcə professor tapırsan və öz topikinlə onu tanış edirsən və o da sənə maraqlıdırsa, təqəqüd verməyə və yaxud da ki, ə, sırf professorun öz öhdəsinə düşən qəbul tərəfinə verməyə razı olur. Məndə də belə oldu. Wellington-dan da qəbulumu aldım və Canterbury-dən qəbulumu aldım professorsdan. E, bular eksizə mənə qəbul verdilər, amma ki, Wellington-a mən davam elətmədiyim, səhfim də onda oldu ki, mənim səhfim də öyrü idi əslində. Sadəcə bizim e, fakültədə onlayn idi dərs həmin pandemiyə müddətində. Ona görə bu e, transkript almaq mümkün olmadı. Gec aldım bunu, e, çünki gözlədim ki, dekan gəlsin işə, o da ki, e, həftədə bir dəfə gəlirdi fiziki olaraq həmin kafedrə də iştirak eliyərdi. Elə oldu ki, o professor da xəstələndi və 1 ay gələ bilmədi. Məndəki təbii olaraq bunu ötürdüm. Wellington University deadline-ı bitdi. Mən də davam elətdirə bilmədim, amma ki mənim qəbulum var idi ordan təqayıdım, qəbulum, professorun recommendation-ı hamısı var idi. Məndə istotdum, təbii ki, Christchurch şəhərindəki University of Canterbury-ə. Orada professorla danışdım, hər şey yaxşı gedirdi və bütün qəbullarım hamsa davam elirdi, transkripti gözləməyə razı olmuşdular. Sənədləri, intervyunu da keçmişdim, professorla danışmışdım, artıq nə iş görəcəyimizi, professorun hətta köməkçisi olaraq research assistant kimi də işə başlayacağımı və bu barədə də danışıqlar gedirdi. Hər şey normal gedirdi. Və mən nəticədə məzun olmamışdan qabaq Erasmus təcrübəsinə yenidən qoşulmaq qərarına gəldim. Erasmus proqramına müraciət elədim, qəbulumu aldım, universiteti bitirdim və iyul ayında yola düşdüm Təzədən Malitaya. Malitada hansı şirkətə mən qəbul aldım? İnternship üçün həmin mənə iş təklifi gələn şirkətə təcrübəçi kimi getdim. Çünki o ştat hələ də dayanırdı, iş qəbulu yox idi. Pandemiya tam olaraq bitməmişdi, sadəcə aeroportlar yavaş-yavaş açılmağa başlayırdı müəyyən ölkələrdən karantində qalmaq şərtiylə insanları dəvət eləyirdilər. Mümkündi. Mən də ona görə bu şansdan 100% istifadə etdim ki, çıxıb gedirəmmayım. Malitaya, Kanadasda qala bilmərəm. Mənim təhsilim bitib Kanadasda, Malitaya getdim. Həmin vaxtda da mən fikirləşirdim ki, təsvir ömrətdə bitəndən sonra gedəcəm Yeni Zelandiyaya və orada təhsilimi davam elədirəm, amma ki, heç nə bizim fikirləşdiyimiz kimi olmadı. Təbii ki, planlar təmiz dəyişildi. Mən Yeni Zelandiyaya gedəsi olmadım. Niyə görə? Martda iş təcrübəsinə başladım. Həmin vaxtda mənim fikrimdə yenə Yeni Zelandiyadır və fikirləşirəm ki, əlavə işə ehtiyac yoxdur. Təcrübələn, mən pul alıram, əlavə olaraq da Erasmus-dan pul alıram. Tam yaşayışımı mən orada təmin edə bilərəm. Başqa bir əlavə part-time işdə işləməyə ehtiyac yoxdur. Öz kifimdə işləyirəm və gedirəm, gəlirəm işə, YouTube videoları çəkirəm. Sərf özümü YouTube videolarına yönəltmək istədim ki, daha çox da videolar çəkim, orada produktiv olum. Və bir ay sonra elə oldu ki, Kanada'da hazırda oxuduğum universitetdən və hazırda mənim supervisorum olan professordan e-mail aldım ki, əgər PhD barəsində maraqlanırsansansa, bizim universitetdə qəbul açılıb və mən tələbələr qəbul eləyirəm. Maraqlınsa səndən intervyu eləyəy və növbəti prosesləri də səni yönəltdim ki, nələrlə eləmək lazımdır. Davam eləyəy buna. Mən də fikirləşdim ki, E, yeni Zelandiya məsələsi, onsuz da var orada. Amma ki e, bu davam eləyəcək yoxsa yox? İtirmək istəmədim onu. Həmin vaxtda Mərcədən mən təcrübəmi davam eləyirəm. Kanadada PhD eləmək, Yeni Zelandiyada PhD eləmək, Marsada işləmək, bu 3 üç şansın 3-ü də məndə var idi və bunlar arasında seçim eləmək ə lazım idi, həmin vaxtı. Amma ki elə bir ə, şərait yaranmışdı ki, təmiz pandemiyanın ortası, ə, ölkələr qapanır, bir örkə açılır, sonra təzədən qapanır. Bu kimi problemlər var idi. Sərf birinə fokuslanıb gedə bilmirdim, davam eləyə bilmirdim. Belə belə, belə belə mən fikirləşdim ki, üçünü də mən saxlayım. Hansı birinci alınarsa, onunla da davam eləyərəm. Bilmirəm, Kanada'nı seçməklə düz elədim, səf elədim. Bakıdakı işi atmaqla əm səhv elədim yoxsa düz elədim, bunu gələcək göstərəcək təbii ki. Baxaq hansı doğru qərar olacaq. Ona görə də bir şey demək istəmirəm bu barədə. Amma ki mən nəticə olaraq Kanada'nı seçdim həmin vaxtda. Necə qəbul oldum mən? Heç bir elmi məqaləm yoxdu. Bilirsiniz ki, doktoranturaya qəbul olmaq üçün elmi məqalələr lazımdır, yüksək akademik göstəricilər lazımdır. Mənim bakalavr göstəricim 73.27, master da u nasdakı universitetin ə, yekun balı 8.4 olub 10 ballı sistemindən və heç bir elmi araşdırmam yoxdur, IELTS balım yoxdur, mənim IELTS sertifikatım yoxdur. Bu əldə olan sənədlərlə, bu göstəricilərlə mən Kanadaya doktoranturağa qəbul oldum və eləcə də University of Canterbury Yeni Zelandiyadakı universitetə qəbul oldum. Amma sonda Kanadanı seçmək qərarına gəldim. Təbii ki, niyə görə bunu seçdim, onu da deyim sizə. Macarıdagi iş təklifinə mən son verdim və dedim ki, iş təklifi aldım mən orada təcrübə müddəti bitməmişdən 2 ayı 1 ay yarım qabaq iş təklifini mən yenidən aldım və dedilər ki, sənin müqavilən budur, iş maaşı budur, iş şəraiti budur və bunu imzalaya başlayaq növbəti prosesdə. Mən də onu gözlətdim. Dedim ki, bəs ə, belə bir məsələ var məndə. Kanada'da şans düşüb. Bunu dəyərləndirmək istəyirəm. Amma ki bilmirəm, qəbul alınacaq sona qədər yoxsa yox. Niyə görə sona qədər alınmayacağına şübəmdə var idi. Çünki viza məsələsi ə, həmin vaxtda pandemiyaya, tələbələrin gəliş-gəlişi biraz çox problemli məsələlər var idi deyə 100% Kanada-ya gedəcəm deməmişdim. Sadəcə yoxlayacam bunu. Alınsa ora gedəcəm. Alınmasa mən yenə də sizinlə işləməyə, davam etməyə mənim xoşdur. Onlar da bundan razılaşdılar və dedilər ki, yoxla. Qərar sənindir, yoxlaya bilərsən. Biz də səni nə vaxt istəsən gözləyə bilərik. Elə oldu ki, mən Kanada-ya sənədlərimi yığmağa başladım. Malitadakı təcrübə müddətim bitdi. İş təklifimi də saxladım, orada dondurdum və başladım Kanada-nın sənədlərini yığmaq. Kanada seçməyimə səbəb o oldu ki, Yeni Zelandiyanı niyə seçmədim, niyə ora getmədim. Ölkə tamamilə bağlıdır və hətta 1 ay bundan qabaq Avstraliya ilə müəyyən bir insanlara sərhədlər açılıb. O dərəcədə Yeni Zelandiya çox ciddi olaraq bu pandemiya ilə mübarizə apardı. Təbii ki, effektləri çox güclü oldu. Mən də vaxt itirmək istəmədim. PhD mənim çox istədiyim bir təhsil idi, onu almaq istəyirdim. Şansa buraxmaq istəmədim ki, pandemiya bitsin, 1 il Manitobada işləyim, ondan sonra Yeni Zelandiyaya davam eləyim. Nəticə olaraq fikirləşdim ki, Kanada da bu şansı var. Viza sənəd qəbulu açıq idi, amma Yeni Zelandiyada o yox idi. Mən İtaliyaya getməli idim Yeni Zelandiya vizasına müraciət etmək üçün. Həmin vaxt İtaliyada çox pis şəraitdə idi virusa görə. Alınmadı o qərara gəldim ki, Kanada'nı yoxluyum. Amma cəht eləsəydim Yeni Zelandiyaya, eee, çox axıra qədər getsəydim, Yeni Zelandiyanda həll eləməy olardı, amma onlayn şəkildə ə, bu biraz problemli ola bilərdi. İşlə, təhsili bir yerdə eləmək və onlayn şəraitdə həm də ki, saat fərqləri də çox uydu. Hətta fəsil fərqləri də var idi. Maykada yay idi, Yeni Zelandiyada qış idi. Ona görə bu problemlər olacağını düşündüm və Kanadanı yoxlamaq qərarına gəldim ki, Kanada 80% gedə bilərdim, Yeni Zelandiya isə 50% idi. Nəticədə mən Kanadanı seçdim və hazırda Kanadanın Manitoba ştatındakı Winnipeg şəhərindəyəm. Burada da University of Manitoba doktorantura təhsili başlamaşam və davam eləyirəm. Növbəti proseslərdən necə qəbul oldum, vizanı necə aldım, bu barədə də sizə maraqlıdırsa, rəy bölməsində bildirin fikirlərinizi. Videonu bəyənməyi unutmayın, kanala abunə olmağı da unutmayın. Növbəti hissələr mənaaralı olacaqsa, növbəti hissəndə çəkəcəm və sizinlə yenə də bu barədə söhbət eləyəcəm. Özünüzdən muqayyat olun. Uğurlar sizə, münasibətlərimizdə. Görüşərik, hələlik.